Dövlət Sərhəd Xidməti tərəfindən bir sıra uğurlu əməliyyatlar keçirilib. 21 kilogram 775 qram narkotik vasitənin, 261 ədəd psixotrop həb və 175 milli narkotik tərkibli məhlulun dövlət sərhəddindən qaçaqmal qismində qanunsuz keçirilməsinin qarşısı alınıb və bu cinayət əməllərinin iştirakçısı olan 2 nəfər şəxs həbs olunaraq cinayət məsuliyyətinə cəlb ediliblər. Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Lənkəran Sərhəd Dəstəsinin Astara rayonunun Alaşa kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti sahəsində bir nəfər naməlum şəxsin hərəkəti müşahidə olunub və dayan əmri verilib. Sərhəd postusu əlindəki bağlamaları əraziyə ataraq geriyə qaçıb. Ərazidə aşkar olunmuş 4 ədəd bağlamada 3 kilogram 80 qram kokos, 1 kilogram 55 qram tiryək, 105 qram marixuana, həmçinin 190 ədəd həb, 175 milliqram narkotik tərkibli məhlul aşkar edilərək götürülüb. Horadiz Sərhəd Dəstəsinin Beyləqan rayonunun 2-ci Şahsevən kəndinin yaxınlığındakı Sərhəd Zastavasının xidməti sahəsində bir nəfər naməlum şəxsin qarşısı Sərhəd Naryadı tərəfindən alınıb. Sərhəd Naryadı dayan əmri verərək havaya xəbərdarlıq atəş açıb. Sərhəd postusu tabe olmayıb əlindəki bağlamanı əraziyə ataraq geriyə qaçıb. Bağlamada 10 kilogram 115 qram heroin, narkotik vasitə və bir ədəd tapanca aşkar edilərək götürülüb. Horadiz Sərhəd Dəstəsinin Füzuli rayonunun Böyük Bəhmənli kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti sahəsində 2 nəfər naməlum şəxsin hərəkətini aşkar edən Sərhəd Naryadı tərəfindən dayan əmri verilib. Lakin sərhəd pozucuları tabi olmayaraq geriyə qaçıblar. Ərazi dərhal qapadılaraq axtarış tədbirləri keçirilib. Nəticədə 2 ədəd çantanın içərisində 6 kilogram 670 qram kokos, 390 qram kristal şəklində narkotik maddə olan heroin, 360 qram marixuana və 71 ədəd psixotrop həb aşkarlanıb. Narkotik vasitələrin sifarişçilərinin müəyyənləşdirilməsi və cinayət məsuliyyətinə cəlb edilməsi istiqamətində Dövlət Sərhəd Xidməti əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində 2 nəfər Azərbaycan Respublikasının vətəndaşı, Füzuli rayonunun Böyük Bəhmənli kənd sakinləri 43 yaşlı Seymur Həsənov və 42 yaşlı Ramil İsmailov saxlanılıb. Qeyd olunan faktlar üzrə müvafiq əməliyyat istintaq tədbirləri davam etdirilir.